xoş gəldik. Bugünkü gündə millətimizin, xalqımızın üzün günündə bura yığılmışıq. Yəni bir xalq olaraq bizim qəhrəmanlarımıza, şəhidlərimizə bundan başqa onların xatirəsini yad etməkdən başqa hal-hazırda əlimizdən heç nə gəlmir. Bir dəqiqəlik sükutla şəhidlərimizin xatirəsini yad edək. Əyləşin. 4-5 sinifinin sinif rəhbəri Kəmalə Müsayəbanın və 4-5 sinifinin şagirdlərinin sizə hazırladıqları Xocalını unutmuruq adlı tədbirə baxmağa sizi dəvət edirəm. Hamımlıqla oturaq şagirdlərimizə baxaq. Günlərin bir günü hər şey dəyişdi. Evləri yandırdılar, adamlara zülm elədilər. Gözləri heç nə görmürdü. Nənələri incidirdilər. Babaları, anaları, ataları. Bax, balaca uşaqları incidirdilər. Yazıq uşaqlar, yəqin oyuncaqları üçün çox ağlıydı. Bəs adamlar peçə bilmirdilər? Adam evində sakitcə oturub. Nə bilsin ki, pis adam gəlib onlara pislik edəcək. Nəfəs almağa qoymurdular. Yatanı yatmış, qaçanı qaçan yerdə gülləliyirdilər. Elə bir şeylər eləyirdilər ki, mən də səbvarı danışa bilmərəm. Dönəndə biləcəksiniz. Onlar bizə qarşı həmişə nadürüst olublar. Ocağımızdan od vermişik, kürəyimizdən pay. Tikəmizi, suyumuzu bölmüşük həmişə onlarla. Dostluğumuzdan, ürək açıqlığımızdan, böyüklüyümüzdən istifadə elədilər. Sonunda nankorcasına torpağımıza göz dikdilər və 20% torpağımızı İşğal etdilər. Qətliamlar törədirdilər. Xocalı bunlardan ən dəhşətlisidir. Ata, bəs biz indi güclüyük? Güclüyük. Güclü ordumuz, silahımız var. Qələbə gün və gün yaxınlaşır. Siz gərək bunları yaxşı biləsiniz. Tarix dərslərindən yaxşı oxuyasınız. Bildiklərinizi dostlarınıza da danışasınız. Yadda saxla. Vətən hər şeydən üstündür. Məndən də, anamdan da çox vətəni sevməlisən. Heç vaxt unutma. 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 Bu hadisəni heç bir zaman unutmayın. Keçmiş, keçmişdə qalmasın. Tarixini özündən sonrakılara ötür. Nəsildən nəsilə, əsirdən əsirə, yaddaşdan yaddaşa. Unutma, unutturma. Bütün bedenim.
qaçırdı dağlara sarı. Sağ yana feryadı, sola naləsi. Dilinin ucunda bala naləsi. Qalıbdı özündən dalı naləsi. Bir gəlin qaçırdı dağlara sarı. Yaralı tərlan tək uçub gedirdi. Kətay köynəydi qucub gedirdi. Uzaqdan bir qaya seçib gedirdi. Bir gəlin qaçırdı dağlara sarı. Sevdana sevdana.
mən bu Xocalı. Duz bastılar yarana, Layla Xocalı. Layla düşdü güllə bayana, Layla Xocalı Layla. Namərdi kim çağırdı, göydən ölüm yağırdı, dildə demək ağırdı, Layla Xocalı Layla. Daş üstə daş mı daldı, salana baş mı daldı, gözü Çox